Ərazilərdə təhlükəsizliyin təmin olunması üçün kompleks plan tədbirlər həyata keçirilir. O bugün də davam edir və nəzarət altındadır bu təhlükəsizlik tədbirləri. Təhlükəsizlik məsələsi bizim hamımızın çox diqqət yetirməli olduğumuz bir məsələdir və bu məsələdə mən sizin də köməyinizdən istifadə edərək xüsusilə bu tədbir zamanı təhlükəsizliyə riayət olunması ilə bağlı mediada, sosial mediada sizin köməyinizi rica edəcəm və xahiş edəcəm. İnsanlar bilməlidir ki, bizim üçün ən öndə gələn məsələ onların təhlükəsizliyidir. Bugün ora giriş-çıxışa, azad olunmuş zonalara icazə sistemi tətbiq olunursa, o da insanların təhlükəsizliyinin təmin olunması üçündür əsasən. Tədbirlə bağlı xüsusilə qeyd etmək istəyirəm ki, üç istiqamətdə işlərin görülməsi nəzərdə tutulur. Birinci, avtobus sürücülərinin gedəcəkləri yollarla tanış olunmasıdır. Orada təhlükəli zonaların onlara göstərilməsi, yollarda hansı çətinliklər onların qarşısına çıxa bilər, onları görmələri, ilk öncə vətəndaşları aparmazdan qabaq onlardan tanış olmaları, praktiki keçmələridir. İkinci olaraq məlumat vermək istəyirəm ki, bütün avtobuslar çıxış məntəqəsindən yol patrol xidmətinin ekipajları tərəfindən müşayiət olunacaqdır. Yəni, hər avtobus öndə müşayiətlə gedəcəkdir, azad olunmuş zonalarda və Bakıdan azad olunmuş zonalara qədər. Sonraki etapda son azad olunmuş zonaya girməmişdən əvvəlki son duraq məntəqəsində biletlərin və bilet almış şəxslərin eyniliyi yoxlanılacaqdır. Siz bilirsiniz ki, onlar inteqrasiya olunub, indi məndən öncə asan xidmətində bu proqram inteqrasiya olunub Daxili İşlər Nazirliyinin bazası ilə və hər bilet alan şəxs həmin dövr üçün, bir gün üçün icazə də almış olacaq azad olunmuş zonalara giriş üçün. Və bunlar tabletlər vasitəsilə, əl tabletlər vasitəsilə son duraqda yoxlanıldıqdan sonra polis əməkdaşımız avtobusda əyləşəcək və polis əməkdaşının avtobusda əyləşməsi digər qarşıya çıxa biləcək problemlərin qarşısını almaq üçündür. Kiminsə nəyəsə ehtiyacı olar, bir problem çıxarsa, o dərhal buna reaksiya veriləcək və köməklik göstəriləcəkdir. Son istiqamət olaraq yerlər, yəni əsasən bugünkü tədbirlə bağlı danışırıqsa, Şuşa və Ağdamda gəziləcək, görüləcək yerlərlə bağlı anama ilə birlikdə təhlükəsizlik tədbirləri görülüb, onlar təmizlənib və işarələr vurulacaqdır. Sonra da polis əməkdaşları o yerlərdə xidmətlərini apararaq təhlükəsizliyi ən yüksək səviyyədə təşkil edəcəklər. Bu barədə planlar hazırlanıb və icraya yönəldilibdir.